mehbeti yaşa kalır. Ömrün şövkü mehbeti, ömrün şövkü mehbeti, mehbeti yaşa kalır. Aile değerleri benim için iki insanın xoşbəxtliyi, dünyaya gətirdiyi balaların böyütmək, ali təhsil vermək, tərbiyə vermək, yəni mənim üçün budur. Mən onların fikirlərini anlayışını qarşılamışam. Yenə də aramızda söhbət əsnasında, yəni uşağın da fikrini öyrənib bərabər qərar vermişik. Yəni heç birisin oxuduğu məktəbə görə, getdiyi işinə görə mən uşaqlarımı məcbur eləməmişəm. Həyat yoldaşımla elə 7 yaşından bir yerdə bir sinifdə oxumuşuq. Orta məktəbi bir yerdə oxumuşuq. Sonra da evlənmişik. Yəni bizim sözlərimiz, fikirlərimiz həmişə uyğun gəlib. Məsləhətləşmişik. Ortaq məxrəcə gələndən sonra həyata keçmişik. Ailə dəyəri insanın həyatının mənasıdır. Ailənin xoşbəxtçiliyi ailənin dəyərləri ilə ölçülür. Gənc ailələrə tövsiyə edirdim ki, çətinlikdən qorxmasınlar. Səbirli olan insanlar istədiyinə nail olurlar. Bizim üçün ailə çox bir vacib bir məfhumdur. Ailəmizə çox dəyər veririk. Ailəmlə fəxr edirəm. Ailəmin bütün üzvlərini çox sevirəm. Tərbiyə, böyüyə hörmət, təhsil bizim üçün həmişə vacib olub. Necə ki atam, anam bizə təhsil, tərbiyə veriblərsə, mən də çalışacağım ki, öz övladlarıma eyni ilə tətbiq edim.